evim uçurup götürür başıma. Mən Mirəli bir yanına, bizim İdramız bir yanına. Mən deyir ki, evim villadır. Mənim evim ne kadar villa ola bilər? Mənim evim villadır, axıstə qurban olum. Ağsudan şəhid olan Allahverdiyev İlyas Əbiloğlunun ailəsi Allahverdiyeva Sənubər Ağsu rayonu icra hakimiyyətindən və orada çalışan baş mimar Mirəli Qurbanovdan şikayətçidir. Sənubər xanım bir ildir ki, Ağsuda zəlzələdən ziyan görmüş evlərə dövlət büdcəsindən pul ayrılsa da onun evinin hələ də təmir edilmədiyini deyir. Mən neçə dəfələrlə Mirəli Qurbanovun yanına getmişəm. Mən Rəhtəyədir, evimə gəlib baxış getirtməyib, mən həmişə getmişəm rəhtəvabı verir. Mən xarş edirəm sizdən Qurban Ocanab prezidentimiz, Mehriban xanımımız, Azərbaycanın bir köy prezidentimiz. Sizdən mən çox dəfələrlə qurban olum. Başınıza dönüm, mən Ağsu rayonunun baş mimarı Mirəli Qurbanov. Nəyəsə, sözümə baxmır. Mən sizdən xarş edirəm, üzümü tuturam sizi tərəflərə, mən yalvarıram sizə, qurban olum, başınıza dönüm. Sənubər Allahverdiyeva onu da qeyd edib ki, Ağsu rayonu baş memarı və icra başçısı tərəfindən dəfələrlə təhqir olunub, inzibati binadan qovulub. Neçə dəfələrlə Ənvərin qəbuluna getmişəm, Mirəli ilə söhbətim olub, İqbal ilə söhbətim olub, mənə rədd cavabı veriblər. İqbal neçə dəfələrlə məni döyülmüşəm. İndi bu icrada mənə rədd cavabı verir. Memarımız da, baş memarımız da, Mirəli başda olaraq mənə qayt edir ki, bağışlayın mənə. Mən belə-belə işlər istəmirəm, şəhid hərrəmirəm. Mənə belə sözlər deyib, rədd cavabları verib. Bu səfərə təzə gələn icrada mənə polislərlə çıxardanda bayraq, mənə qayıdıb polislərin cəmatın içində deyib ki, götürün, aparın, harada nə qarşı eləyin, başına nə iş götürüş eləyin. Belə olur, şəhid ailələrinə belə hörmət bəsləyirlər, belə izzət bəsləyirlər. Evim yaman gündə, bərbad halda, hara gedirəm, məktublar gəlib, məktubları burada dəyişirlər, vermirlər mənə məktubları. Xahiş eləyirəm, bir Azərbaycan vətəndaşı kimi mənə kömək eləyin.